Qəbələ rayonu Azərbaycanın şimal bölgəsində yerləşən və Qafqaz sıra dağlarının ətəyinə çox maraqlı təbiətə malik olan bir bölgədir. Bu günlərimdə biz Bura Vətənda layihəsi olaraq sizə Qəbələ rayonunu təqdim edirik. Qəbələ növəti çəkiləndə ilk öncə qədim Qafqaz Albaniyasının 900 illik bir dövrdə paytaxtda olmuş qədim Qəbələ şəhəri və onun bu günə gəlib çatmış möhtəşəm qala divarları xatırlanır. Rayon mərkəzindən 20 kilometr cənub-qərbdə, indiki Çuxur Qəbələ kəndinin şimal-şərq hissəsində Corlu və Qaraçaylarların sualıcında yerləşən qədim Qəbələ şəhəri öz möhtəşəmliyi, mühüm siyasi, iqtisadi və ticarət mərkəzi kimi dünyanın Babel, Troya, Pompei Qafqaziyə kimi qədim və məşhur şəhərlərlə müqayisə olunub. 2500 illik tarixi olan qədim İpək Yolunun üstündə yerləşən Qəbələ şəhərinin adı hələ İrəğimizin 1-ci əsridə yaşanmış Roma tarixçisi Plininin Təbii Tarix əsərində Kabalaka, Yunan coğrafeşnası Ptolemei Kabala, Ərəb tarixçisi Belazuri Xəzar adlandırmışdır. İlk dəfə Azərbaycan alimi Bakıxanov Gülistan-ı İrəm əsərində Qıbala və ya Kabalanın Qəbələ olduğunu göstərmişdir. Eramızdan əvvəl 60-cı illərdə Roma qoşunları Albaniyaya hücum etsə də, Qəvələni ala bilməmişlər. Eramızın 262-ci ilində Albaniya Sasanilər tərəfindən işğal olunsa da, Qəbələ özünün siyasi və iqtisadi əhəmiyyətini itirmədi. 5-ci əsrin 2-ci yarısında Albaniya öz müstəqilliyini müvəqqəti itirdiyi və xımal köçərlərinin basqınlarının şiddətləndiyi dövrdə ölkənin paytaxtı Qəbələdən Bərdəyə köçürülür. Bundan sonra da Qəbələ ölkənin başlıca ticarət, sənətkarlıq, mədəniyyət və mənəvi mərkəzi kimi mövcud olmuşdur. Qəbələ 1068-ci ildə Şirvanşah Fərizurun, 1120-ci ildə Gürcü xanı 3-cü Davidin, 1386-cı ildə Teymurləncin, 1538-ci ildə Safavi şahı 1-ci Tahmasə bin 1734-cü ildə isə nadir qoşunlarının işğalı ilə üzüzə dayanmış, sarsıntılar keçirmişsə də öz əhəmiyyətini tam itirməmişdi. 1747-ci ildə Nadişahın ölümündən sonra Azərbaycan xanlıqlara, sultanlıqlara və məlikillərə bölünmüş və bu zaman Qəbələ də ayrı bir sultanlıq idi. 1841-ci ildə çar Rusiyasının Qafqazda apardığı islahatlar nəticəsində Azərbaycanda xanlıqlar ləğv edilərək guberniya və qəzalara əvəz olunmuş və bu dövrdə Qəbələ rayonu Elizavetpol, indiki Gəncə quberniyasının Nuxa, indiki Şəki qəzasının tərkibində qatılmışdır. Çar Rusiyası dövründə rayonun adı dəyişdirilərək Butqaşən adlandırılmışdır. Qəbələ rayonu 8 sentyabr 1930-cu ildə Azərbaycan Respublikasının inzibati rayonlarından biri kimi yaradılmışdır. Respublika ərazisinin 50-də 1 hissəsini təşkil edən Qəbələ rayonunun sahəsi 1550 kvadrat kilometrdir. Qəbələ nin ərazisi 4 yanvar 1963-cü ildə Ağdaş rayonunun tərkibinə qatılmış 17 yanvar 1964-cü ildə yenidən ayrıldıqda inzibati rayona çevrilmişdi. Rayonun adı 7 fevral 1991-ci ilə qədər Qudqaşeyn. Həmin tarixdə isə rayonun qədim adı bərpa edilərək Qəbələ adlandırılmışdı. Rayonun inzibati mərkəzi Qəbələ 1959-cu ilədək kənd, 1959-cu ildən 1974-cü ilədək qəsəbə və 1974-cü ilin mart ayının 15-dən şəhər statusuna malikdir. Ocaq səviyyəsindən 900 metr hündürlükdə, dəmirəparanın çayının sağ sahilində yerləşən müasir, gündən-günə gözəlləşən Qəbələ şəhəridir. Əhalisi 14999 nəfərdir. Rayonun Bakı şəhəri ilə arasındakı olan məsafə 225 kilometrdir. Unikal təbii iqlim şəraiti, dağ havası, mineral bulaqları, qurş halalıları, itə axan dağ çayları, lacivət landşaftı ilə seçilən, tarixi İpək yolunun üstündə yerləşən, qədim Qafqaz Albaniyasının paytaxtı Qəbələ şəhərinin qalıqları və onlarla digər tarixi abidələri ilə şöhrət tapıb. Gəbələ rayonu Azərbaycanın şimal bölgəsində yerləşir. İndi isə sizə rayonun coğrafi mövqelərini təqdim edirik. Gəbələ rayonu Böyük Qafqazın cənub yamacında, Azərbaycanın şimali qərbində, Çəkiz-Aqatalı iqtisadi bölgəsinin şərqində yerləşir. Rayonun ərazisi şimaldan Böyük Qafqazın saldaşlıq xəttəsi ilə Rusya, Dağlıstan Muxtar Respublikası, Qağdağ silsiləsi ilə Qusar rayonu, şimal-şərqdən Salavat aşırımı istiqamətində Quba rayonu ilə, şərqdən Göyçay çayının vadisi boyunca İsmayıl rayonu, cənubdan Axar-Baxar alçaq ön dağlıq silsiləsi boyunca Göyçay və Ağdaş rayonları ilə, qərbdən Türünçay vadisi boyunca Şəki və Oğuz rayonları ilə həmsərhəddir. Əlöyefi əsasən dağlıqdır. Ərazisinin şimal hissəsi Böyük Qafqaz silsiləsinin cənub yamacına, mərkəzi hissəsi Alazan-Xaftaran vadisinə, cənub hissəsi isə Acnohur ön dağlığına daxildir. Respublikamızın ən yüksək zirvəsi Bazardüzü 4466 metr Qəbələ rayonunun ərazisində yerləşir. Dura, təbaşır və əsasən antropogen çöküntüləri yayılmışdır. Ciyil yataqları və mineral bulaqları var. Qəbələ rayonunda bir çox dövlət əhəmiyyətli binalar var. Və onların sırasında rayon üzra hakimiyyəti binası, mədəniyyət evi və s. İndi isə sizə rayonun infrastrukturunu təqdim edirik. Rayon dünya okeanı səviyyəsindən 500 800 metr hündürlükdə yerləşir. Rayonda 1 şəhər, 3 qəsəbə və 60 şänt inzibati ərazi dairəsi var. Bu yaşayış məntəqələri 60 inzibati ərazi nümayəndəliyi və 55 bələdiyyə vasitələri ilə idarə olunur. Qəbələ əhalisinə 180 çarpaylıq mərkəz rayon xəstəxanası, 50 çarpaylıq uşaq xəstəxanası, poliklinika və uşaq poliklinikası, qadın məsləhət xanası xidmət edir. Qəbələ rayonunda yeni müalicə diaqnostika mərkəzi tikilib, istifadəyə verilməşdi. Mərkəzdə 200 nəfərə yaxın işçinin işləməsi üçün yer nəzərdə tutulmuşdu. Qəbələ rayon Ciciyena və Epidemiologiya mərkəzi rayon əhalisi arasında yolxucu xəstəliklərə qarşı profilaktik tədbirlər aparır, əhali sanitar epidemioloji sağlamatlığını təmin edən tədbirlər həyata keçirir. Qəbələ rayonu təhsil sahəsində bir çox uğurlara imza atıb. Rayonda fəaliyyət göstərən 53 tam orta məktəb, 11 ümumi orta məktəb, 4 ibtidai məktəb, 23 məktəbə qədər uşaq müəssəələri, 5 məktəbə qədər tərbiyə müəssəələri fəaliyyət göstərir. Əhaliyə 30 poçt, 6 bank xidmətidir. Azərbaycanda turizmin inkişafı üçün bir çox bölgələrdə yetərincə işlər görülüb. Əlbəttə ki, bu bölgələrdən biri də Qəbələdir. İndi isə gəlin birlikdə Qəbələnin turizm sahəsini öyrənək. MÜZİK təbiiqi iqlim şəraiti, dağ havası, mineral bulaqları, cürş şələlələri, itə axan dağ çayları. Lacivərt landşaftı ilə seçilən, tarixi İpək yolunun üstündə yerləşən qədim Qafqaz Albaniyasının paytaxtı Qəbələ şəhərinin qalıqları və onlarla digər tarixi abidələri ilə şöhrət tapmış Qəbələ çox böyük rekreasiya və turizm imkanlarına malikdir. Qeyd olunan bu imkanlar nəzərə alınaraq, hələ 1975-ci ildə rayon mərkəzinin şimal hissəsində 10 korpuslu, 340 yerlik Qafqaz Turist Kompleksi bəxsdusi ilə İsmailə Qəbələ və Qəbələlən ərazistiqamətlərində yaradılmış Qafqaz Resort Otel, Sərin Meşə, Duyma Carvan, Yeddi Gözəl, Sahil, Selbasar, Ayışığı, Qafqaz, Xanlar, Çəllibir, Soyuq Qulaq, Cilan, Qəbələ, Carvan, Passionat və otellərində buraya gələn qonaqların xoş istirahəti üçün hər cür şərait yaradılmışdır. Rayon mərkəzində və qeyd olunan pensiyonatların näzlində bir sıra şadlıq evləri kütləvi idman tədbirləri. Yarışların keçirilməsi üçün müasir tələblərə cavab verən, hər cür avadanlıqlarla təchiz olunmuş Qəbələ stadionu və idman kompleksi fəaliyyət göstərir. Hazırda rayonunda yeni Olimpiya kompleksinin tikintisi sürətlə davam etməkdədir. Qəbələnin əlverişli tarixi coğrafi mövqeyi, onun ərazisinin insanlar tərəfindən təqədimdən mənimsənilməsinə və nəticədə zəngin maddi mədəniyyət abidələrinin yaranmasına səbəb olmuşdur. Rayon ərazisində 90-dan çox tarixi, etnoqrafik, maddi mədəniyyət abidəsi qeydə alınaraq mühafizə olunur. Qədim Qəbələ şəhərinin qalıqları və onun ətrafında aşkar edilmiş bir çox arxeoloji tapıntılarını mühafizə etmək məqsədilə 1985-ci ildə burda 480 hektar sahəni əhatə edən Qəbələ Tarix-Mədəniyyət Qoruğu yaradılmışdır. Bu əla bir yerdir. Qəbələ rayonu ilin bütün fəsillərində öz gözəlliyini qoruyub saxlayır. Biz də çalışdıq ki, Qəbələ rayonunun gözəlliklərini sizlərə çatdıraq dəyərli tamaşaçılarımız. Bizlərdən bu qədər. İnşallah yenidən görüşərik. Əlbəttə ki, başqa bir rayonda. Hələlik.